Bir gün Afik Balabəy adındakı dost minir avtobusa. Afik qayıdır ki, Balabəyə mərcə duraq. Sən o şoferə gedib şapalaq vursan, sənə 100 dollar verəcəm. Vuranmasan 100 dolları alacam. Balabəy deyir, problem yoxdur. Nəsə gedir, yaxınlaşır şoferə bir dənə şapalaq vurur. Qayıdır ki, Eyvaz, nətərsən? Şofer üçün deyir, Eyvaz kimdir? Nağay sənə. Deyir, bağışla qardaş, səni Eyvaz adında bir dostumuz var, onu oxşatdım. Gəlir nəysə Afikdən 100 dollarını alır. Afik deyir ki, bu dəqiqədə geyib şapalaq vursan, sənə 200 dollar verəcəm. Gəlir yenə şapalağı qoyur, deyir, Eyvaz, tonla çörək kəsmişik. Niyə özür gizlədsən? Şofer deyir, qardaş, sən kim, nağay sən, eysən? Eyvaz deyiləm də, bayaq sənə demədim. Deyir, qardaş, bağışla sən Allah, yaman oxşuyursan ona. Gəlir Afikdən yenə 200 dollarını alır, oturur, Afik təmiz dilxor olur. Qayıdır ki, Balabəy, bu dəfə də gedib həmən şoferə bir dənə də şapalaq vurabilsən, sənə 500 dollar verəcəm. Balabəy deyir, problem yoxdur. Durur, gəlir şoferə tərəf, çata-çatda şofer orta güzgüdən görür, sönür dala deyir, qardaş, mənəm, Eyvazam, mənəm. Deyəndə Balabəy bir dənə şapalaq qoyur şoferə, deyir, yekə oğlan sənə, Eyvaz sən denən Eyvazam da, nə məni get-gələ salmışsan bu avtobusun ortasında.